Ama sohbet neden gelir? Bir gün meşede heyvanlar yıkışırlar çıkan anekdot yazıyor. Kimin anekdotuna hamı gülmese, bir nefer kimi, onu parçalayıp yiyecek. Karar kabul olunur ve söz verilir doğuşana. Doğuşan başlayır. Doğuşan danışır, kurtarır anekdotunu. Kaç gelip heyvanlar gülür. Şir bakılıyor ki, padişah, meşanın padişahı görürse, uzun kulak gülmür. Eşek dese daha yaxşı da, eşek gülmür. Basıp doşan yeyirlər. Şartlar var axı, hamı gülməlidir. Söz verir tülküye, tülkü başlayır anekdota. Kutaranda yine hamısı gülməkdən cırılır. Ha ha hi hi, baxırlar ki, eşek yine gülmür. Tutup tülkünü de parçalıp yeyirlər. Növbət atır canavara, canavar yağızlaşmağa. Danışmağa başlayan kimi eşek geç gidip gelir. Meşeden padişahı şir kardeş deyir ki, eşek. Bu ne dedi ki sen gülürsen? Hani bu bir şey demeyi bakı. Bu desin kutarsız ola baka göre gülmeli diyorsun. Ha deyir yok o doğuşan dedi yaman gülmeliymiş İndi sen vatanlar tertelde 5 yıl bundan kabak cinayet hatası baş verir. Düz 5 yıl. 5 yıl edilir bir. Dergi dergi edilir. Bilen var mı? Hesaplayın göre de dergi ne kadar olup. Deməli 2017-ci ilin hazır mayından da bu gün de 2023-cü ilin yanvar ayıdır. Mayda yakın olacaktı 5 yıldız değil mi? Beş yıl yok 6 yıl. Ha? 6 yıl. May ayında orada 6 yıl. 3 aydan sonra 5 yıl 6, 8 ay yazdı. Sağ olsun Bayram kardeşim. Dert hesapladı. 5 yıl 8 ay bundan qabaq bir hadisə baş verib. Özde o kadar ciddi bir hadisə baş veribdi ki, bütün dünya eşitib bunu, hamı danışır. Bizimkilerin xəbəri yoxdur. Azərbaycanda mesela deputatlar var, belənsi biri var. Milli Cəbhə Partiyası Tərtər hadisələrinin gedişatı ilə bağlı ictimaiyyətə mütəmadi dolğun məlumatların verilməsini istəyir. İnsanlığa yaraşmayan, heç erməninin etmədiyini öz hərbiçilərinə və vətəndaşlarına rəva görən şəxslərin lənətlənməsi prosesi ürəklərdən tikan çıxaracaq səviyyədə deyil. Gözəl cümlə quru görürsünüz. Demək 5 il 8 ay bundan qabaq doğuşan bir anekdot danışıb. Bu adamlara bu indi çatır. Təsəvvür edirsiniz nə baş verir? Adam çıxıb indi efirə nağıl danışır. Dostlar, fikir verin. Müdafiə Nazirliyində tərtər işidir, başqa istiqamətə yönəltmək istəyənlər var. Müdafiə Nazirliyində. Görürlər, bunu deyən adam nə deməkdir? Müdafiə Nazirliyində istintağı bəyən Müdafiə Nazirliyi aparır. Müdafiə Nazirliyi bu istintağın istiqamətini necə dəyişə bilər? Əziz vətəndaşlar. Gəlin, baxaq, görürsünüz, evə kimdən gedir? Tərtər işi ilə bağlı proseslər getdikcə fərqli məcraya yönəlməkdədir. Millət vəkili Zahid Orucun parlamentin iclasında söz gedən məsələ ilə bağlı səsləndirdiyi fikirlərdən sonra hərbi prokuror xanları Vəliyev və keçmiş baş prokuror Zakir Qaralov hədəf taxtasına qoyulmuşdu. Millət vəkili Qudrət Həsənquliyevin Qlobal İnfo Aza müsahibəsində tərtər işi ilə bağlı dediyi fikirlər isə olaya tamamen başqa aspektdən yanaşmağa, Azərbaycan ordusunda baş vermiş bu faciənin əhatə dairəsinin düşünüldüyündən də geniş olduğunu deməyə əsas verir. Qudrət Həsənquliyev tərtər işi mövzusunda əsas məsuliyyəti Müdafiə Nazirliyinin daşıdığını deyib. Yəni, Xanlar Vəliyev Kürəkə deyib, bu da başlayıbdı, İqbal Ağazada kimi Xanlar Vəliyev müdafiə edir. Bildirib ki, Müdafiə Naziri kənarda qalıb, hamı hərbi prokurorun istifasını tələb edir. Qudrət Həsənquliyev. Sən birinci növbədə əgər azacıq ləyaqətin varsa, mütləq çıxıb parlamentin tribunasından sən hərbi prokurorun istifasını tələb etməli deyilsən. Onun dərhal həbs edilməsini tələb etməlisən. Əgər ləyaqətin qalıbsa əlbəttə. Əsrəm vətənlər, diqqətli baxın bu adamla görün kimlər nə ilə məşğuldurlar. Daha sonra fikrin belə davam etdirib Qudrət Həsənquliyev. Daha nə baş verməlidir ki, ordunun rəhbərliyi məsuliyyətə cəlb olunsun. Bilmirəm, başqa bir misal çəkin ki,
Bu olmalıdır. Bundan ağır ne olabilir? Sonra dünün okudum. İlham İsmail yine belki alçaklığını devam elətdirir. Sonra buna koşulur Tərdan Eyvazu ve başkaları belə-belə gedirlər. Həsən vətənlər, bu deməli mövqeyini Qudret Həsən Quliyev sərgiləməmişdən öncə özünün mavini şəşfiyyətə göndərib. Gəlin izləyək. Demek Tərtər hadisələri ilə bağlı sizə sual vermək istəyirəm. Tərtər işi yəqin ki izləyirsiniz. Kimi? Deməli Dovşan anekdotundan sonra parçaladılar. Yazıq Dovşanı. Çünki buna gülmüyüblər. Ama bu gördükləriniz var ya dostum, buna gülmüyüblər. Belə də vəziyyət. İndi tülkünün deməli anekdotun vaxtıdır. O da görəklə bunu görür gülmür. Kimin üzərinə gedir? Siz o kimin üzərinə gəlməyi açıqdır, aydındır. Tərtər işindən bir qədər suallaşmamışdan əvvəlki dövrə qaydaq. Tərtər hadisələri nə vaxt baş verdi? 2017-ci ilin aprel, iyun aylarını səhv etmirəmsə bu arada baş verdi və may ayında başlanması 2017. Yox, may ayında Respublika Prokurorluğu Milli Təhlükəsizlik Nazirliyi və Müdafiə Nazirliyinin birgə açıqlaması oldu. Ancaq başlanma maçdan əvvəl bir müddət keçmişdi. Sonradan bunlar bir aydınlıq verdi. Mən hesab səhv etmirəmsə aprel ayında başlamışdı və iyun ayına qədər bu proses davam etdi. Mən artıq deyim sizə, bu adamı dinləyəndə inan and olsun Allah'a, mən çaşdım qaldım. Ki bu hələ Həzi Quliyev özdə baxın bu adın altında sayfən AXCP yazır, bu AXCP deyil, bu Əli Kərbinin partiyasının üzvü deyil, o gün dedim. Bu adam AXCP'dir, Qudret Həsən Quliyevin mavinidir. Mən bunu dinləyəndə məhtəl qaldım. Ki, bu adam Azərbaycanda yaşı, yaşamı, bu təzə doğulubdur, təzə peyd olubdur, ya indi eşidib, ne inibdir, onda o anekdot düşdü yadıma. Ya, bazı adamlara çatmır vaxtında. Əslində orada nə baş verdi? Təbii ki, bunlar, bu da spontan olmamışdı və hansısa informasiya əsasında bu hadisələr baş vermişdi. Daha doğrusu, hansısa hadisələr, informasiyalar əsasında ora bu dərəcədə güclü bir müdaxilə olmuş. Görünür, informasiya yanlış olmuşdu, taktika yanlış olmuşdu, metod yanlış olmuşdu, ona görə də bu qədər geniş bir maçda olmuşdu və informasiyanın yanlışlığı üzbatından təxribat ola bilərdi. Sonra da biz öyrəşmiş ya Azərbaycan reallığında Azərbaycan hakimiyyətinin müəyyən qanatları, müəyyən strukturları attığı yanlış adlımı əsaslandırmaqdan ötürü hansı oyunlara gedirlər. Və hesab edirəm ki, Tərtərdə də həmin hadisə baş vermişdi və girmişdilər, görmüşdülər ki, əgər bu qədər geniş başlapla bu hücum taktikası ora seçilibsə, bütün ordunun dörd bir briqadanı və yaxud da bir neçə briqadanın üzərinə bu şəkildə gedilirsə, buradan nəsə çıxartmalıdırlar və aldıqları informasiyaya uyğun orada heç bir şey tapmayanda o şəkildə gedirlər. Ancaq mən sizə bu prosesin özünün necə baş verdiyi haqqında bir neçə kəlmə demək istəyirəm. Bəziləri hesab edirlər ki, Azərbaycanda və ya da və yaxud da ki, dünyanın istənilən bir nöqtəsində hansısa bir istintak prosesi, hansısa bir əməliyyat kinolarda gördüyümüz kimi olur. Xeyr, elə deyil. Heç bugün özünü Amerika kimi ən demokratiyanın beşiği kimi göstərən bir ölkənin özündə biz Guantanamo həbsxanasını bilirik ki, orada hansı işgəncələrdən keçir. Bütün dünya... Başa düşürsən nə deməkdir bu misal gətirməklə? Haqq qazandır işgəncəyə ki, Guatemala'dır, nə bilim, Kuharda'dır, orada əgər varsa, demək, bizdə də işgəncə vermək, duadır nə var ki, Amerika'yı biz də verək. Dünyanın hər bir yerində o işgəncə metodları var. İndi baxır kim necə verir? Azərbaycan ümumiyyətlə Hollywood kinolarında göstərilən kimi deyil. Guatemala dövlət adı deyil, özüm dedim. Sizin taksi gəlir, oturub, bu sizin bu hüququnuz var, o hüququnuz var, sualı verir, cavab almayanda durur, çıxır, gedir. Belə söhbətlər olmur. Dünyanın hər bir yerində bu metodlar var. Azərbaycanda da bir o qədər Sovet dövründən qalmış, ondan daha qəddar metodlardır. Deməli, Guantanamada belə bir şey olubdursa, bizə demək nə var ki burada? Təbii şeydir. Bunu beyinlərə yetirməkdir bir qədər. Ki, Guantanamo həbsxanasında işgəncə verir Amerika, biz də veririk. Burada nə var ki? Hər şey köz hakim deyil ki. Əli müəllim, demək, Tərtər hadisələri ilə bağlı sizə sual vermək istəyirəm. Cavab almayanda durur, çıxır, gedir.
Belə söhbətlər olmur. Dünyanın hər bir yerində bu metodlar var. Azərbaycanda da bir o qədər Sovet dövründən qalmış ondan daha qəddar metodlardır. Deməli, söhbətin bu hissəsinin giriş kimi danışır. Dostlar, indi əsas məqama gəlib çatırıq ki, bu adam nə demək istəyir? Mən bunu neçə vaxtı bilirsiniz də yəqin çoxdan gedib bu evirə, bir 5-6 gün, bir həftə bəlkə olar. Mən bunu saxlayırdım, görməli, bunun bu mövqeydə Qudret Həsənquliyev nə reaksiya verəcək? Mən dostlar, bundan deyim ki, mən Qudret Həsənquliyevlə çörək yazmışam, salam kəramımız var, olub. Çox normal münasibətimiz olub. Müəyyən məsələlərdə müəyyən problemlər vaxtı görüşmüşük, məsləhətləşmələr aparmışıq. Mən yaşı da ondan böyüyəm, təcrübəm də ondan çoxdur. Müəyyən məsələləri biz bir yerdə bəzən müzakirə eləmişik. Mən bu günlər ona görə Qudret Həsənquliyevin haqqında belə kəskin ifadələr işlədirəm ki, Qudret Həsənquliyev bir şey anlasın, başa düşsün. Burada Qudret Həsənquliyevin özünün dediyi ifadələr və onun mavinin dediyi ifadələr ki, var, burada şəxsən 100 minlik Azərfirdim ailəsinin şərəfinə toxunmaqdır. Şəxsən mənə sadaşmaqdır. Çünki bu qədər başından yekəli şeylə danışır burada. Diqqətlə qulaqsın görəcəksiniz. Bu günə gəlmək istəyirəm ki, bu artıq demək olar ki, proses baş verib, hadisələr olub, prezident 21-ci səhv eləmirəmsə 21-ci ilin noyabrında yenidən bu işə yeni bir komissiya yaratdı və işin yenidən komissiyada araşdırılmasını tapşırdı. Bu qədər müddətə çəkməsinin özündə görünür ki, prezidentə də bu mövzuda yanlış məlumatlar verilib və sonradan prezidentin özü bu məsələyə müdaxilə edəsi oldu. Yanlış məlumatlar nədən ibarət? Həqiqətən də orada doğrudan da təsdiqini tapmış bir neçə fakt var. Eşidirsiniz? Qudret Həsənquliyev. Tərtərdə təsdiqini tapmış hansı faktlar var? Mən buradan Aqil Alışova, bu Səngər TV-nin aparıcısına öz təşəkkürümü və minnətdarımı bildirirəm, dostlar. Və Səngər TV-yə də hamınızı dəvət edirəm. Abunə olun, baxın, izləyin. Çox səviyyəli veriş apar Aqil bəy. Belə cəmiyyətdəki virusları çıxardıb, bizə şərait yaradır ki, biz onları dezinfeksiya edə bilək. O, bu adı danışan adam var, ha. İnanın mənə, bu danışan adamı deyə beyni quruyub, ya ağlı yoxdur bunun, bu manqurtdur, nədir, bu nə danışdığıdır. Mən əvvəl buna qulaq asanda, gördüm, AXCP sədrin mavini yazıblar. Dedim, ha, bu niyə belə danışır? Bu hansı ölkədən gəlib? Bu Azərbaycanda AXCP-də deyiləndi, yoxsa bu nədir, harada yaşayır bu? Diqqətlə siz qulaq asın, amma əsəbləri möhkəm tutun da, çalışın, infarkt olmayasınız. Baxın, gör, nə danışır bu. Ancaq təsdiqini tapmamış faktlar, yanlışlıqlar olanlardan qat-qat çoxdur, ona görə də bu deməli adamların hamısının, deməli, baxın, indi artıq aydın olur ki, dəstəyə Qudret Həsənquliyev daxildir. Bu bir mafiya da, əmələ gəldi belə. Budur, o PKK dölü var, İqbal Ağazada, odur, İləm İsmaildir. Bunlar ciddi cəhdlə çalışırlar, hələ də ya. Ki, doğuşlar, çox məzəli şey deyib bir şey. Bu da hələ də qanmırlar, başa düşünmürlər ki, bitibə iş. Hələ də Azərbaycan xalqının beyni yetmək deyirlər ki, orada nəsə olub, ya satqınlıq olub deyib. Bu da deyir ki, 3-4 dənə olub orada. O İləm İsmail deyirdi, mənə subut edin ki, olub olmayıbdır. Orada mütləq 1-2 dənə satqınlıq olub. Bu adamların səviyyəsinə baxın, görün, bu boyda hadisə barədə, konkret cinayət hadisəsi barədə, bunlar nə danışırlar? Mənə deyir, subut edin ki, orada satqınlıq olmayıb. Bir-iki dənə olub da, yadır yadır o İləm İsmailin sözləri. Şu üçün mən nə subut edirəm, o da olub, olmayıb, olub. İttiham eylən subut edilməlidir, sən subut edir ki, olubdur. 5-6 ildə artı süt verə bilməziz ki. İndi bu gədə ailə bu, Əli Həzquliyədir, nə Quliyevdir bu. Təzə ailə bu adam, Qudret Həsənquliyevdən bir yerdə. Deyir, yox, orada olub, 3-4 dənə şey. Baxın, bir şey verin. Bu qədər səsküyə səbəb oldu. Və səsküyə səbəb olmasına səbəb oldu. İşkəncə halları olub da orada. Əlbəttə olmasaydı o qədər insan ölməzdi, o bu qədər səsküyə səbəb olmazdı, bu qədər haqsızlıqlar olubdu. Yazıq Aqil Arışıq məcburuq deyib bu sualı verməyəcək ki, sən deyirsən orada satqınlıq olub, işkəndə də olub olmuyor, zorla sualı verir ki, sən burada bunu etiraf edəcək ki, işkəndə olub orada. Aqil Arışıq çox belə məhərətlə bu verilişə var. Bütün bunların hamısı olubdur və bütün bunların hamısı olubdur, bu faktlar inkar olunmur, hətta bu işkəncələrə dözməyib ölən insanlar olubdur. Bu faktlardır, bunların hamısı açıqlanır, açıq mətbuatda da var. Respublika prokurorluğu da bunu açıq etiraf edib, hərbi prokurorluq da açıq etiraf edib. Ancaq bugün iş kimin üzərinə gəlir? Söhbət onunla gedir. Ancaq məsələ, baxaq,
2017-ci ildə olan hadisə nə zaman aktuallaşdı? Nə zaman bu tərtər işin üzərinə gedildi və hardan gedildi? Niyə bu qədər məsafə çəkdi? Niyə bu qədər susqunluq oldu? 2022. Məsələnin üzərinə gəlindi 2021-ci ildə. 2020. Dostlar, çox maraqlıdır, aldınız Allah. Bu adamlar özlərini siyasətçi kimi, nə bilim, AXCP-dir. Qudətim gör, mavidi kimi təqdim edirlər. Bunlar nə təbii? Yaşıldı bu ölkədə, mən başı çıxmıyor. Bir ili yarım bundan qalma yazıyor. Mən bu işi başlayanda, mən deyəndə yeyə çıxdı bilər biz, Azərbaycan Fidim ailəsi başlayanda. 2018-ci ildə bu vaxtdə yazırdı da. Ərəb doğruşdu yazıq. Demodan yazırdı. Oktay Yuraliyev 2018-ci ilin deməli, aprelindən yazmağa başlayıbdı. Təşkilat qruplu araşdırıblar bunu. Bu tədə deyil ki bu. Sanki adamın xəbəri yoxdur. Və bunun bu argumenti var ha, ki, niyə müharibədən sonra bunu başladılar, niyə? Bu da indi, o argumentlə müzakirə olunub qutarıb, Qudret Həsənqulyev bandası indi alıblar ki, deyəsən, bu oyun gedib qutar, biz də bu oyunda bir girək, nəsə əldə eləyək, başlayıblar indi tərəf tutmağa. Tərtər araşdırmaq üçün yox ha, ədalətin bərpası üçün yox, sadəcə olaraq Xanlar Vəliyevə yaltaqlanmaq, yarınmaq, nəsə qazanmaq niyyəti ilə bunu eləyirlər dostlar. 2000-ci ilin sonlarında və çox şəkildə, açıq şəkildə qabardıldı, filan, besməkəm, çox güclü buna təziklər oldu. Niyə belə oldu? Xatırlayırsınızsa, daha doğrusu 2019-cu ildən başladı qabarmağa, 20-ci ildə daha çox müsət aldı. Bir də yadına saldı ki, var, bir də deyilə sabah qurban çıxara vaxt soğuda gözümə, 2019-cu ilin il ayında, avqust ayında, sentyabr ayında Azərfidin bunu çıxara bax müzakirəyə. Yadına düşdü. Hatırlayırsınızsa 2018-ci ilin iyul ayında Gəncə şəhərinin icra başçısı, sabiq icra başçısı Yelmar Vəliyevə qarşı bir sui-qəsd olundu. Bəli. Dostlar, deməli, bu Əli Həzquliyevin, artıq Qudret Həsənquliyev deməkdir bu adam, bunların uydurduğu yeni bir versiya var. Çox maraqlıdır. Bu 6 ildən sonra deməli, yadına düşüb, formalaşdırıblar. Çox güman ki, Xanlar Əliyev və komandası çox fikirləşiblər. Axırda belə bir argument tapılır. O maraqlı argumentdir. İzləyin. Və eyni zamanda ölkə ərazisində bütün işıqlar söndürüldü. Bütün Mingəçevirdə qəza baş verdi. Adını hər halda qəza qoydular. Və bütün ölkənin işıq... 2018 idi. Bəli, 2018-ci ilin iyul ayının biri, üçü arası. Üçündə Yelmar Vəliyev vuruldu və biri idi, ya ikisi idi. İşıqlar söndürüldü. Bu proses baş verdi və ölkə bir xaotik bir vəziyyətə gətirildi. O zaman nə baş verdi? Ölkənin hərbi prokuroru Xanlar Vəliyev açıq bəyanat verdi ki, Yelmar Vəliyevin güllələnməsi hadisəsi bu təxribatın arxasında Rusiya dayanır. Xanlar Vəliyevin belə bir bəyanatı xarş edirəm, harada varsa onu tapın göndərin mənə zəhmət olmasa ki, qardaşımın vurulmasının arxasında Rusiya dayanır. Belə bir bəyanatı varsa çox xarş edirəm hamıdan. Onu mənə göndərim. Rusiya eşitdi, Rusiya bildi. Bu oldu 2018-ci ildə hadisələrdən bir qədər sonra və 2019-cu ildən, 2018-in sonları, 2019-un əvvəllərindən artıq başladı bu tərtərişi yavaş-yavaş gündəmə daşınmağa. Təsəvvür edin, 2 il əvvəl olmuş hadisə Xanlar Vəliyevin bu açıqlamasından sonra, Rusiya ilə bağlı deyimindən sonra yavaş-yavaş gündəmə daşındı. Bir müddət keçsəndən sonra çox aktuallaşdı. İndi siz deyin mənə çox xarş edin. Mən bunları uzun qulağa bənzətməkdə haqlayam yoxsa yox. Bu məsələni gündəmə əvvələ heç kəs gətirməyib. Bu gündəmdə olub birinci gündən. Validə xanım, övladı vəhşi dəstə öldürülən analar, həyat yoldaşları, qətlə yetirilən gəlinlər birinci gündən küsələrdədir. Bu bir. İki, 2018-ci ilin mart ayından başlayaraq ya fevral ayından başlayaraq ilk dəfə böyük məqalə ilə çıxış edir Ərəf Doruşdu. 2018-ci ilin aprel ayında bir yazı ilə çıxış edir Oktay Yuraliyev. 2018-ci ilin desə iyun-iyul ayından başlayaraq Oktay Yuraliyev özünün komandası ilə bəzən də çox vaxta tək olaraq
bu işi araştırır, materiallar topluyor, zərərsəymişləri aktarır, tapır, bir araya getirir, onları ağlı başlı dərs deyir, onları öyrədir, Facebook'dan istifadə eləmək, hesab açmaq, telefondan istifadə eləmək ağlı başlı. Evdar kadınları marifləndirir Oktay Gülayev, bu işdən bağlı. Gündəmdədir. 2019-cu ilin iyul ayında ilk dəfə bu məsələ çıxır Azəfirin mefirinə. İyulda bir dəfə, avqusta bir dəfə, sentyabrda iki dəfə və zərərsəymişləri bizə uzaqlaşdırırlar. Yəni, həmişə gündəmdədir. Sadəcə olaraq, bizim kimi, Azərfilm ailəsi kimi müzakirə olunmur deyə lazım nəticəldə olunmur. Amma iş gedir həmişə. Bu yaramaz. Qudret Həsəngül əlbir olub. İndi məni, İqbal o PKK dövrü var ha, Tamilla ilə bir yerdə. Məni göyə ki, Rus maşası adlandırıblar ha. Bu adamlar həmin, indi təbqat indi başlayıblar. Çünki mən uruslu adamıyam. Urusum, urus deməli o vaxtı xanda urusun ünvanı bu sözü deyib. Çünki mən Azərfilm ailəsi, urusun burada nökərçiliyini eləyirik. Özləri bu adamlar o qədər ona buna nökər olublar ki, ləyəqətdən o qədər satıblar ki, bu bir namus gədələr. Elə bilirlər ki, hamı buranın tayıdır. Ona görə mən buradayım, qüdrətin haqqında, bu gədənin haqqında lazım ifadə işlədəcəyəm. Heç kəs mənim dünyanın ən şərəfli ailəsi olan Azərfilm ailəmə böhtən ata bilməz. İmkan vermərəm dünyasında. Bu ailəyə yığışan adamlar Azərbaycan ən qaymaqları ləyaqətli insanlarıdır. Məhz sizin pulunuzla, sizin dəstəyinizlə, sizin paylaşımlarınızla, sizin dəstəyiniz köməniz olmasaydı bir şəxs ata bilməz dünyasında. Bunu dəfələrlə efirdən Ərəsun bəy də deyib. Valdə hamı bunu başa düşür ki, Azərfilm ailəsi olmasaydı bu cinayət açılmazdı. Bu adamlar bugün ailələrin yanında olmazdılar, bəraət almazdılar. Bu cinayətkarlar bugün həbs olunmazdı. Və xanlar və kimi gədələr də bu günləri bücüm-bücüm eləməzdir evlərdə evdə yatanda. Və məcbur qalmazdılar ki, Qudret Həsənqulyevlərin xidmətindən istifadə eləsinlər. Bu günlər Əli Həzəquliyev və Qudret Həsənqulyev xidmət göstərirlər xanlar bəliyevə. Diqqətən izni görün bu adam nə danışır. Əgər xatırlayırsınız, o vaxtı Allah şəfa versin, Oktay Gülayev bu məsələni ilkin olaraq qaldırdı. Orada tər-tərdə boğulub, xırda informasiyalar bu şəkildə gedirdi. Bu məsələnin bu şəkildə qabardılmasının, bu qədər şişirdilməsinin və ölkə gündəmini zəbt etməsinin ilkin arxasında Rusiya dayanırdı. Eşdiniz? Dostlar, mən sizə bir sual verəcəm, çox xahiş edirəm, hamı atıq yazsın. Tərtər işin kim qabardıb, gətir bu səviyyə? Kim və ya kimlər? Xaşım, hamı fikrini yazsın. Qudret Həsənqulyev, buradan sənə səsləndirəm. Sən də, bu sənin bu həzə qurumdur, nə qurumdur, özün bilərsən. Sabah bu mövqeyinizə aydın gətirməlisiniz. Rusiya necə bu işi qabardıb? Xarşıq, dostlar, hamı yazsın bura. Kim və ya kimlər bu tətər işini qabardıb gətir bu səviyyə? Salam, Məsləti xanım. Salam, Qurban bəy, salam. Axşamınız xeyir. Axıradı Seybazı, bağışlayın, mən indi gördüm, mənim təsadüfən gördüm, yazıb, bəlkə qoşulmuşsunuz, mən başım qaçıb, verişdi, baxmıram, söhbət otağına. Allah sizi, Qurban bəy. Elə sizin sayənizdə bu tərtər hadisəsi bu dərəcəyə gəldi, çatdı, mən demişim, Katrina qasırğası kimi siz hər şey qalxızız yuxarı, hələ də göydədirlər, hələ düşənlər düşür, bilinənlər var, amma çox adlar hələ bilinmir, Qurban bəy. Mən sadəcə o günlərin proqrama Yaqub adlı dəysin keçmiş hərbiçiydi danışanda o filmə baxdım və siz bəzi yerlər deyəndə mən də diqqət yetirdim. Qurban bəy, mənim sualım var, əgər 2008-ci ildə bu baş veribdirsə və o vaxtdan deyilibsə ki, bizim hərbiçilər zorlanırdı bayraq üstündə, niyə bu günə kimi onlar bir də ermənilər bir dənə faktı qarşımıza qoymurlar. Deməli, bunlar heç hası olmuyordu. Onların xoşuna mı gəlir öz hərbiçilərini
dünya karşısında əks etməkləri. İndi siz bayağı dediniz de ki, ermənilər deyir ki, biz o dərəcədə deyirik ki, azərbaycanlıları biz zorluyuq. Məsəd xanım, mən üzr istəyirəm, sən də mənim bacım. Buyurun. Erməni biz siz mənə deyirik. Deyir, biz sizin kimi uşaqbaz oğraş deyirik. Söyü be, mənə deyəm bədən söyü, arvatçı arabacı söyür söyür mənə. Deyirsən, köpək yazır orada, tərcümə də eləyir, atı mənə, bəzə cümlələr başayaq gəlir. Deyir ki, əzəm vətənilər, mənə yazır ki, erməni. Biz sizinki kimi uşaqbaz oğraş deyirik. Sizin qızlarınız, qadınlarınız Dubai'da, Türkiyədə, Rusiyada bizim əlimizdədir. Lazım etsə onlardan istifadə edərik. Xanlar bəlim, bu nəksiz bu deyir. Buyurun. Onu düz deyirlər, Qurban bəy. Lazım olsa onlar bütün faklar taparlar, hər cürə qadınları qoyarlar. Amma onlar onu da eləmədilər. Buradasa hərbi prokurorluq bizim hərbiçiləri təhqir elədi, əzdi, hər söz, hər şey dedilər. Mənim yenə də oğlum haqqındakı, bax, bu nə qədər deyilsə də, mən həmişə deyirəm, oğlumun əlində sənəd var, tibbi ekspertizanın rəyi ki, iki, o kəşfiyyatdan qayıdanda bunları yoxlayıblar, deyiblər ki, heç bir zorakılıq, cinsi əlaqə olmuyor və bunun adına peçat durur, üç dənə adamın, təşkilən bir nəfərin orada imzası durur. Nəyə görə buna diqqət yetirmirlər? Əsas odur ki, Orucov Namik işgəncələr altında qorxub deyib ki, hə, İsmail məni zorlayıb. Özü də aradan çıxıbdır. Məsəti xanım, buyurun. Çıxıbdır. Sizin uşaq tək tutulub, yoxsa başqa adamlarını? Qurban bəy, mənim oğlum tək tutulub, amma deyim nədər, mən həmişə deyirəm, onu deyir ki, məni may ayının üçündə aparırlar 703 saylı hərbi hissəyə. Bunu hökum deyə bilərsiniz mənə, bir dəqiqə, bir dəqiqə, başqa şey soruşuram. Qurban bəy, mən sizə göndərmişəm hökümü. Siz mənə hökümdən çıxarış göndərmişsiniz. Birinci səhifə mənə lazımdır hökümün tarixi. Qurban bəy, mən evinizdə döyəm, mən onu sizə göndərərəm. Onu göndərəm, mən çünki bir vəsadatı yazmışam. Yeri gəlmiş, icazə verin. Onda vaxtımız azdır. Bugün əsən vətənlər, üzrə eləsin, haqqınızı halal edin. Mən bu vəsadatı bugün çatdırmalıyam. İcazə verin, mən bu vəsadatı çatdırım, olar Məsəd xanım. Sonra davam edəyək. Olar, buyurun Qurban bəy, olar. Amma sabah davam edəyərim, heç bir problem yoxdur. Diqqətlə xahişim, hamı qalxsın.